Bəzən elə düşünürlər, asandır. Amma başqa yeni bir ölkəyə köçmək, yeni bir mədəniyyətdə yaşamaq insanın özünə qarşı bir sınağıdır. Bu heç də sadə bir qərar deyil. Bu yol ayrıcında dayanıb, əvvəlki həyatını geridə qoyaraq bilinməyən bir yeni dünyaya addım atmaqdır. Köklü dəyişikliklər səni möhkəmləndirir. Bilirsən ki, köməyə çağıracağın, arxayın olacağın bir dostun, qardaşın, valideynin burada yoxdur. Hər şeyi tək başına eləməyi gözə alaraq böyüyürsən. Daha güclü birinə çevrilirsən. Başqa bir ölkədə hər şeyi sıfırdan başlamaq sadəcə fiziki yer dəyişmək deyil. Bu daxilən yenidən doğulmaq, dəyişmək və böyümək prosesidir. Bütün bu dəyişikliklər sənin içindəki ev hissini heç zaman tamamilə silə bilməz. Çünki ev yalnız bir məkan, yer deyil. O insanlar, xatirələr, keçmişdir. Biz də yad eldə ev yaradırıq. Uşaqlarımızın xatirə dolu xatırlayacaqları, darıxacaqları o evi. Evlərimiz hər zaman gözəl xatirələrlə dolu olsun. Sən isə videonu bəyənib, qürbətdə olan dostuna göndərməyi unutma.